Hörmətli Qəbələ sakinləri, qonaqlarımız, bütün idmançılara dəstək olmağa gələn hər kəs, əgər hazırsınızsa mənə alqışlarınızla cavab verin. Siz bugünün başlamağına hazırsınız, millət! Ondasa başlayaq. Günün ilk döyüşü üçün 56.7 kiloqram çəki kateqoriyasında ringə dəvət olunur Qusar Fight Club təmsilçisi. Qarşılayın, Alek Reymxanov! Uğur Fight Club təmsilçisi. Xanımlar və cənablar qarşılayın. Sərxan və Əlili. Okey, əziz qonaqlar, məndən solda onun 20 yaşı, 1.68 boyunda. Bu onun ilk debut döyüşüdür. Qarşılayın, Qusar Fight Club təmsilçisi, Alek Reymxanov! Və onun rəqibi, 22 yaşında, 1.73 boyunda, onun profesional rekordu, 3 döyüş, 2 qələbə, 1 məqlubiyyət, Uğur Fight Club təmsilçisi, qarşılayın, Sərxan Vəlili! Hər iki idmançıya uğurlar arzulayıram. Beş! Bak, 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 bak
Uzanma yerde, yapma, başı dışarıda. Başı dışarıda. Sağ kolunu çıkart oradan. Çok uzanma. Ha, sağ kolunu geçecek, görürsün. Başını koyma. Görürsün, sağdan burada boş kalıp elini burada. Böyle, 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 yakışır. Devam edin. Bir tane. Bir, iki, bir, elinle bas. Bas, bas, bas. Sol elinle bas, başınla. Başını yazın. Bas, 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 bas. Bıra bırak, sağ boş. Bıra bırak, iki boş alsın. Yakışır, yakışır. Durmak lazım. Durmak lazım. Durmak lazım. Durmak lazım. Durmak lazım. Hiçbir gözü yorma. Dışarıya. El bu şarkıya. Durma. Lan güzel bak. Bunu tek seferi. Evet, ayet sınır yakışır. Denesin. Durma. Boşasın çizgi. Kame. Aha, güzel. Çıkma, çıkma. Fəndlə vaxtından əvvəl qələbə Uğur Fight Club təmsilçisi Sərxan Vəlili. Əziz qonaqlar, təltiflənmək üçün dəvət olunur. Qol güləşi üzrə 6 qat Azərbaycan çempionu, 3 qat Azərbaycan kuboku qalibi və neçə-neçə daha saya bilmədiyim nailiyyətləri olan Şükürov. Sənan qarşılayın. Döyüşən idmançılara uğurlar arz edirəm. Müəllim, Cumar müəllim birinci gündən mənim yanımda olub. Uduzanda, udanda hər zaman yanımda olub. Ona bu günə qədər mənə arxadaya çıxdığına görə təşəkkür edirəm. Elə bu döyüşümdə sırf ona həsr edirəm.